Salam, hörmətli kanal izləyicilərimiz, bu gün mən Masazır qəsəbəsində belə bir gözəl və möhtəşəm bir evimizlə mən tanış edim. Evimiz həqiqətən çox gözəl evdir. Həyət sahəsi evimizin kvadratı çox gözəldir. Evimiz demək olar ki, 7-8 daş kürsüdə hörmətli kanal pəncərələr gördüyünüz kimi şəbəkə pəncərədir. Kombi sistemimiz burada yerləşir. Qazı, su, işığı, mərkəzi kondisioner hamısı qaydasındadır. Və burada rahatçının həyətinə 3-4 dənə maşın daxil olub. Burada həyət tam döşənilib və mərkəzi kondisioner tərəfindən kimi qoyulub. Hasarlanana kimi tasavvuf evimizə hörmətli kanalımızın evimizdən ara məsafə saxlanılıb. İndi isə daxil oluq evimizin içinə. İnşallah ev olmayan insanlara Allah Taala belə gözəl evlər qismət etsin. Evimizin qiyməti çox super qiymətli. Həqiqətən niyə görə çox super qiymətli? Qiyməti hər zibə uyğun olaraq 59 min manata satışa çıxıb. Bugünkü gündə həqiqətən evlərin qiyməti qalxıb, amma bu evimiz təcili olaraq 59 min manata belə bir möhtəşəm bir evimiz satışa çıxıb. Hörmətli kanal izləyicilər, bax belə bir gözəl bir evimizin qonaq otağı var. Ramkalardan yığılıb gözəl. Pəncərəsi birbaşa öz həyətinə baxır. Gizli işığına kimi, lüstr yerinə kimi gördüm. Hamısı bahalı materiallar işlənilib. Gözəl qonaq otağıdır. Sağda evimizin mətbəxidir, yataq otağı, yataq o solda isə evimizin sanitar qovşağıdır. Mətbəx də yetərincə geniş hörmətli kanal izləyicilərim nə baxımdan? Yəni burada mətbəx mebeli yığıldan sonra burada stol stol rahat nahar edə bilərsiniz. Birbaşa pəncərəsi mətbəxin yola baxır. Marşrut xəttindən məktəbdən məsafəsi çox qısadır. Marşrut xəttinə məsafəsi 250 metr məsafədə yerləşir. Məktəblə məsafəsi 500 metr məsafədə yerləşir. Bütün kommunikasiya xəttləri tam qaydasındadır. Qaz, su, işıq, mərkəzi kan sistemi hamısı tam qaydasındadır. Qiymət bir də xatırladım 59 min manata satışa çıxıb, sözsüz ki, real alıcıdan endirim olacaq. Xatırladım ki, evin də torpağın da tam bir sənədləri qaydasındadır, hörmətli kanal izləyicilərimiz. Burası evimizin yataq otağından sonuncusudur. Pəncərəsi birbaşa yola baxır. Qoşadaşdan inşa olunub hörmətli kanal izləyicilərimiz. Burada isə evimizin sanitar qovşağı və sanitar qovşağının yeri də istiqbolla təsis olunub hörmətli kanal izləyicilərimiz. Ev olmayan insanlara Allah Taala belə gözəl evlər qismət etsin. Kanalımıza abunə olmayı, video bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola bilərsiniz. Həqiqətən də bugünkü gündə evlərin qiyməti get-gedə qalxır, amma bu evimiz təcili satıldığına görə 59 min manata belə bir 3 otaqlı evimizlə mən sizi tanış etdim.